Bülbül adına musiqi məktəbinin 200 şagirdi və elə onun valideynləri də bugün aksiya keçiriblər. Onlar da imtihan veriblər və nəticədə düz 200 şagirdin imtihan qiyməti 2 alması ilə nəticələnib. Amma indi məktəb direktoru dediyi tam başqadır, valideynlərin istəyi də tam fərqli. Materiala baxsanız görəcəksiniz ki, fikirlər kifayət qədər ziddiyyətli və qarmaqarışıqdır. Tez-tez bu kəlməni eşidirik. Daha bülbüllər, rəşidlər yetişmir. Zövqlər körlanıb, səhnəni qeyri-peşəkarlar zəbt edir. İndi isə bir məlumatı nəzərinizə çatdırım ki, bir vaxtlar böyük sənətkarlar yetişdirən Bülbül adına orta ixtisas musiqi məktəbinin 200 nəfər şagirdi imtahandan kəsilib. Qeyri-kafi qiyməti şagirdlər ona görə almayıblar ki, Bülbül kimi vokal boğazları yoxdur. Heç Rəşid Behbutov olmaq da tələb kimi qoyulmayıb. Sadəcə, Bülbül adına orta ixtisas musiqi məktəbinin şagirdləri qəbul olduqları sinifin ixtisasına uyğun çalğıda ifa ilə bağlı ümidləri doğrultmayıblar. İyunun 22-sində keçirilən həmin imtihanın nəticələri bir çox valideynləri qane etməyib. Çünki imtihandan qeyri-kafi qiymət alan şagirdlər məktəbdən çıxarılma təhlükəsi ilə üz-üzədir. Valideynlərin sözlərinə görə məktəbin təxminən 200-ə yaxın şagirdi imtihandan kəsilib. Məktəbə yeni təyin olunan direktor Teymur Göyçayev də valideynlərə deyib ki, imtihandan kəsilən şagirdlər sənədlərini buradan götürüb təhsilini digər ümumi təhsil məktəblərində davam etdirsinlər. O deyir ki, mənədir bura təqdim eləyiblər ki, bu məktəbi təmizləyib. Mən razıyam, təmizləsin. No, bunu birinci sinifdən lazımdır təmizləmək. Sən başdan 11-ci sinifləri niyə çıxardırsan? Uşaq normal çalıb, kamança alətini çalırdı. Uşaq qəşək də çaldı, normal pis də çalmadı. Biz də musiqiçiyik. Nəyə əsasən mənim uşağımı sən çıxartmaq istəyirsən? Xahiş edirəm, Teymur müəllim, bizə cavab verin. Öyrəndi ki, adlı sanlı böyük vokalçı Bülbülün adını daşıyan məktəbin şagirdləri hər il olduğu kimi növbəti sinifə keçəndə qabiliyyət və ixtisas fənlərindən imtihan verirlər. Qız uşaqlardır, bunların bir ili qalıb, siz bunları niyə küçəyə atırsınız? Axı, bunlar orta məktəbin fənlərin az mənimsəyiblər. Bunlar ancaq mənimsəyiblər musiqini. Deyir, siz bura rüşvət vermişsiniz? Deyim, xeyr, mən heç kimə rüşvət verməmişəm. Deyirlər, böyük sərkərdə Napoleon da imtihandan qorxurmuş. Bu, şagirdlərin qorxuya düşməsinə də əsas var. Çünki imtihan görünməyən müddət ərzində davam edib. İyunun 22-si səhər saatlarından gecə saat 12-yə kimi. Valideynlərin çoxu gecə saatlarında uşaqların yorğun olduğunu, stres keçirdiyini və bununla da öz bacarıqlarını lazımınca nümayiş etdirə bilmədiklərini deyir. Uşaq hüquq müdafiəçisi Nigar Hüseyin qızı da bu halda şagirdlərin hüquqlarının kobud şəkildə pozulduğu qənaətindədir. Çox gözəl istəyidir ki, o istəyir ki, buradan güclü uşaqlar çıxsın, yəni təhsil güclü olsun. Onun üçün disiplina yaratmaq lazımdır. Pedagoji kollektivdən tələb eləmək lazımdır ki, uşaqlara qarşı tələbkar olsunlar. Və aydın məsələ o tələbkarlıq olanda istər-istəməz musiqi yönümü olmayan, istedadı olmayan uşaq könüllü özü çıxıb gedəcək. Daha sonra valideynlər direktor Teymur Göyçayevlə görüşməyə cəhd etdilər. Əvvəlcə Bülbül adına orta ixtisas musiqi məktəbinin qaravulçusu buna imkan vermədi. Lakin inatkar xanımlar məktəbin içərisində daxil oldu. Təsərrüfat işləri üzrə direktor müavini Əhməd Aşırov xanımlardan məktəbi tərk etməyi tələb etdi. Çünki binada imtihan gedirdi. Səs-küy salan valideynlər imtihana mane ola bilərdi. Az sonra direktor Əməkdar İncəsənət xadimi Drijor Teymur Göyçay valideynlərin qarşısına çıxdı. Mədi binayda ki, bura yığı bu pis uşaqlar olan deyil. Bu kiçik girişdən sonra böyük bir orkestr rəhbəri edən dirijor valideyn kollektivini ələ ala bilmədi. Hərə bir tərəfdən uşağına haqsız yerə pis qiymət yazıldığını dedi. Dörd aya bu nə eləyə bilər ki? Abası Məhəmməd, vokalist idi özü, çıxartdınız onu. Çıxartdım onu, gör ki, mütəxəssis. Qarmoniya solfeggio 2-2, musiqi ədəbiyyat 2, ixtisasdan danışmıram ha, obşe fortepiano 3. Siz 11-ci sinifləri çıxartmayın da. Axı siz 11-ci sinifləri... Siz razısınız ki, mən sizə arayış yazmaxırdı. Nə arayış? Diplomun yerində arayış. Arayış? Yox, arayış yazacağım. Mən diplom verməyəcəm. Axı, ikiyə layıqdır. İkiyə layıqdır. Axı, mən necə 11-ci sinifə onu keçirdim ki, onda ikidir. Teymur müəllim dedi ki, şagirdlərdən yeganə tələb onların yaxşı oxumasıdır. Hələ yeni təyin olunan zaman keçirdiyi iclasda valideyn və şagirdlər arasında tələb qoyulub ki, ilin sonu imtihan keçiriləcək və uşaqlar hazırlaşsınlar. Lakin ilin sonunda 200-ə yaxın uşaq bilik və bacarığına görə imtihanın 2 qiymət aldı. Hansı ki, bu imtihan həmin şagirdlərin ixtisasları və musiqi ilə bağlı solfeggio, harmoniya, musiqi ədəbiyyatı üzrə keçirilib. Direktor deyir ki, imtihan açıq keçib və prosesdə hətta valideynlər də iştirak edib. Necə onları qəbul eləyiblər? Bu 2 il bundan qabaq, 3 il bundan qabaq, 4 il bundan qabaq. Mən onu bilmirəm. Mən tək deyirəm ki, diktatura zad deyir burada. Peşəkar musiqiçilər oturublar, qiymətləri
baxırlar, uşaqlar necə ifa edirlər və bir yerdə, birlikdə biz o qiymətləri yazırıq. Kiminsə narazısı var valideynlərin, problem yoxdur. Yenə də quraq komissiya, qoy uşaqlar yenə də imtihanını versinlər. Direktor dedi ki, bu ayın 30-unda yenidən imtihan təşkil olunacaq. Əgər qeyri-kafi qiymət alan şagirdlərin nəyə qadir olduqlarını bir daha görmək istəyirsinizsə, imtihanda çəkiliş qrupu da iştirak edə bilər. Valideynlərin bir qismi yenidən imtihan götürülməsi təklifi ilə razı oldu. Narazılara isə şans verildi ki, iki qiymət alanlar sinifdə qala bilərlər. Problem yoxdur. Razısınız, çox gözəl. Çox, hamısı iki alan, hamısı qalır bu birinci il. Direktor dedi ki, Bülbül adına orta ixtisas musiqi məktəbindən layiqli uşaqlar çıxmalıdır. Hansı ki, gələcəkdə dövlətimizin adını uca tutacaq, bayrağımızı dalğalandıracaq. Diplom xatirinə oxuyan şagird bizə lazım deyil. İlkin Kərimov, İlxan Hüseynov, INS.